Azərbaycanda 5-ci sinif şagirdi qəflətən dünyasını dəyişib. Kamran Yaqubov adına 184 nömrəli tam orta məktəbin 5-ci sinifdə təhsil alan Yusif adlı şagird qəflətən vəfat edib. Yaxınlarının bildirdiyinə görə uşağın qəfil şəkəri qalxıb və xəstəxanaya aparılıb. Həkimlərin müdaxiləsinə baxmayaraq az yaşlının həyatını xilas etmək mümkün olmayıb. Məlumata görə həmin vaxta qədər uşağın hər hansı bir narahatlığı olmayıb. Allah rəhmət eləsin.